Məhərrəm ayının 10-cu günü, yəni Aşura günü avqust ayının 30-una təsadüf edir. Mövcud pandemiya vəziyyətinə görə könüllü donorlar bu dəfə məscidlərə yox, məhz Mərkəzi Qan Bankının paytaxt və bölgələrdəki filiallarına üz tuturlar. Mərkəzi Qan Bankında bütün təhlükəsizlik tədbirləri görüləcəkdir. Gələrkən həm Milli Hematologiya Transfüziologiya Mərkəzi tərəfdən, həm də Mərkəzi Qan Bankının ana qapısından iki tərəfli giriş olacaqdır. Mütləq şəkildə donorlarımız gələrkən ilk öncə onların hərarətləri yoxlanılacaqdır. Daha sonra əl dezinfektantlarından istifadə etdikdən sonra həkim müayinəsinə keçəcəklər. Həkim müayinəsindən sonra, çünki orada sorğu-sual olunur, hər gələn insan qan vermir. İlki müayinədən sonra, əgər o donorlar uyğundursa, uyğun olan donorlar artıq qan vermə otaqlarına dəvət olunacaqdır və onlardan qan alınacaqdır. Eyni zamanda bizim bölmələrimizlə, Mərkəzi Qan Bankının bölmələri ilə, Mərkəzi Qan Bankının sosial media hesablarına insanlarımız daxil olaraq, oradakı adreslərinə tam dəqiq olaraq tanış olub və orada da qan vermə aksiyalarında iştirak edə bilər. Könüllü olaraq da ona müraciət eləmişəm. Hal-hazırda özümü çox yaxşı hiss edirəm. Hər şey karantin qaydalarına uyğun olaraq həyata keçirilir. Əlcək, maska, hər şey yaxşıdır.